Nağıl dünyasına xoş gəldiniz. 5 nağıl silsiləsindən Lovğa Dovşan. Meşədə balaca bir dovşan yaşayırdı. Bu dovşan hamıdan qorxurdu. Ağacdan qar düşəndə, quşlar uçub yarpağı tərpədəndə, külək ağacların yarpağını yellədib səs salanda, bu qorxaq və tənbəl dovşanın qorxudan ürəyi ağzına gəlirdi. Beləcə, o öz yuvasında günlərlə oturur və qorxusundan bayıra çıxmırdı. Bir gün qışda o çölə çıxmaq qərarına gəldi və meşədə gəzərkən başqa dovşanlarla rastlaşdı. Bizim bu tənbəlciyəz onları görən kimi lovğalanmağa başladı. Mən çox güclüyəm, cəsarətliyəm, hətta ən qorxulu, vəhşi heyvandan belə qorxmuram. Bu meşədə mən heç kəsdən qorxmuram. Bütün dovşanlar onun ətrafına toplaşdılar və lovğa-lovğa danışmağına qulaq astılar. Birdən bir dovşan onu tanıdı və dedi, "Hə, tanıdım! Bu, həmin qorxaq və tənbəl dovşandır ki, bütün qışı öz yuvasında gizlənib." Dovşanlar onu lağa qoyub gülməyə başladılar. "Sən ayıdan da qorxmursan?" Lovğa dovşan dedi. "Yox, qorxmuram." "Canavardan da qorxmursan?" "Canavardan da qorxmuram." "Heç bir yırtıcı mənim üçün qorxulu deyil." Dovşanlar ona qulaq asaraq güldülər. Sonra isə bu lovğa dovşan haqqında dünya görmüş qarğaya xəbər verdilər. Qoca qarğa dovşanı axtarmağa başladı. Dovşan qarğanı görüb çox qorxdu. "Deməli, sən heç kimdən qorxmursan?" deyə qarğa soruşdu. Dovşan yaman utandı. "Mən daha lovğalanmayacağam." "Hə? Yaxşı görək." Qoca qarğa hasarın üstünə qondu. Qarıldamağa başladı. Bu səsi eşidib itlər ora cumdular. Bunu görən dovşan qarğanı xilas etmək istədi. O bayıra atıldı ki, itlər onu görsünlər. İtlər qarğanı buraxıb dovşanın dalınca düşdülər. Qarğa isə yenidən hasarın üstünə qondu. Dovşan möhkəm qaçırdı. Ona görə də itlər onu tuta bilmədilər. Dovşan qarğanı xilas edə bildi. Elə o gündən də meşədə dovşanı heç kəs qorxaq adlandırmadı. Hə, istəklilərin, nağıl da burada sona çatdı. Göydən 3 alma düşdü. Biri mənim, yəni nağıl danışanın. Biri sizin, yəni nağıla qulaq asanların. Biri isə gəlin birgə öyrənək kanalıma yeni gələn izləyicilərin. Biz salamat qalın dostlar.